Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Zabrat Məhəmmədi yolunda mərkəzi yola yaxın məsafədə yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa video sonuna dək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub. 4 otaqdan ibarətdir. 7 daş kürsülü və cüt daşdır. Kanal və kombi xətləri çəkilib. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Evin sağ və sol tərəfindən arxasına keçid mümkündür. Zir zəmisi də var. Hal-hazırda evdə tamamlama işləri gedir. Hazır şəkildə təhvil veriləcək. Həyətə 2 maşın rahatlıqla daxil olur. Daxil olaq evi. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. İlk öncə solda mətbəx yerləşir. Pəncərə səhifə baxır. Sağda qonaq otağı yerləşir. Dəhlizin sonunda solda bir otaq. Dəhlizin sonunda solda ikinci yataq otağı. Və dəhlizin sonunda sağda üçüncü yataq otağı yerləşir. Və sonuncu yer. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat Məhəmmədi yolunda mərkəzi yola yaxın məsafədə 2 sot torpaq sahəsində 4 otaq həyət evi satılır. Kürsülü və cüt daşdır. Kommunal və kombi xətləri çəkilib. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.